Ay mən narahatam, mən başıma haranı daşısam. Hə, nə olub yenə? Ay bu qız imkan verir da mən qara. Təsəvvür elə ki, hara gedirəm yığır, hara gedirəm yazır, harda sandırırsan. Hə, mən də cavan oğlanam, mən də insanam, mən də istəyirəm gedim özümüzə şeylərim, disipliniya olan. Təsəvvür o gün toydayam. Yığır görüntüm ki, baxın gör doğrudan deyəsən toydayam. O gün də sən də mən başda hamamda çimirəm. Yığır ki, hardasan, bir amma çimirəm də, çıxanda yığacam. Yo, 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 iki dünya bir ola inanmıram. Görüntülü yığıram, baxın. Təsəvvür edin, görüntülü yığıb WhatsApp-lar açmışam. Su təpəmdən axır belə şırhaşır, şırhaşır. Telefon tutmuşam, caz bax, dincəldə, hamamda çıxıram. İmkan verir. Neyin demək istəyirsən, nə deyəsən dərdi? Ay, heç nə istəyirəm, bir 4-5 gün dincəlim də lan. Sən mən bunu niyə demirsən qız? Doğrudan, fikrim var. Sənin qəşəng planında mən gedim görüm, bu plan həyata keçirsə, sağ etmirəm, yaxşı mı? Ötürəm. Bax, Rəsul, dostların hərəkətini mənə xəbər edirsən. Sən telefonu yığanda cavab verirsən. Demirsən, zəyatqam yox idi. Telefonu birdən də bu adı sönüb eləyər, ha. Mesaj yazdım, tez girib mənə cavab yazırsan. Hayır, bir dəqiqə gözlə də, bir dəqiqə gözlə. Yığıram, görüntülü açırsan. Hayır, bir dəqiqə gözlə, bir dəqiqə gözlə. Vəziyyət pisdir. Nə olub ki? Mən gedirəm. Hara? Əsgər. Xəzəsənsən? Beş il buna qoyulmuşsun, əsgər. Başqa söhbətdir, gəl bura. Yaxın gəl. Amerika ilə İraq var, bunlar yenə başlayıblar müharibəyə. Vuruşmadım, onun sənin dəxli var ki. Ha, nətər yan mənə dəxli var? İraqın baş naziri, şəxsən baş naziri, birbaşa bizə zəhm vurub ki, Rəsul gəlsin İraqa. Denən niyə? Niyə? Mən o vaxt yanındadır, əsgərlikdən şəkil paylaşmışdım Facebookda, Tanrı'nın yanında belə. Bunu İraqın baş naziri görür, deyib ki, öldü var, döndü yox. O uşaq gəlib İraqda, birinin orduda qulluq eləməlidir. Prosto tema bilsən mi nədir? Trump yoxdur bu Amerikan prezidenti. Bu bizdən axa tərəfdən yaxında axı. Uzaqdan qorumuq hə. Bir dənə prosto dua edirəm ki, o bilməsin ki, mən İraq tərəfdən vuruşum. Məcbur gedirəm bu indi ora hə. Yuyuyuy, sən evdə işlə demə, yaxşı, sən evdə demə, va. Nə görəm? Nətər yanına gör, sən... Böylərinə məsləhətləşmə lazımdır. Ay, yox, sən demə də, bu heç kim bilməsin, başqa dövlətlər bilmir, sən istərsəməz evdə deyəsən. Evdəkilər ona deyəcək, buna deyəcək, qonşu, qohumu, ora-bura, söhbət döyəcək, bütün ölkələr biləcək, hələ ki, Amerika ilə İraq yerinə vəziyyət pisləşir. Sən heç kimə demə, yaxşı, mən gedim 3 gün, 4 gün, patologu, 1 həftə. Qəşək, vuruşu, bir dənə Amerikanın payını verək, qayıdaq, yaxşı mı? Yox, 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 sən pis olma da, qadan alaram, tez gələcəm, yaxşı. Silahımız adı, hər şeyi götürmüşəm, özə belə gedirəm, hə, forma ehtiyac yoxdur. Hə, valla, elə belə gedirəm, yaxşı. Qulaq, elə mən günü bu gün çıxıram. Ağlama da, nə olar, ağlama, yaxşı mı, ağlama. Zəng eləməyəcəm mən sənə. Zəng eləyəsən, ömrəm açıq olacaq. Gözlü yığacam səni. Görüntülü, görüntülü, yox, görüntülü ola bilməz, görüntülü ola bilməz. Ha, ebi o mesaj yazarsan, gəl görüntülü olsa, bilsən mi sən oradan o vəziyyəti görəsən, orada birinin qolu əzilir, birinin başına güllə dəyir, birinin üstündən tank keçir, görürsən mi, vay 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 vay, oh my god, görürsən mi, vəziyyət pis olur. O yüzden mən incisində bir iki söz öyrənmişəm ki, bir dən əsil düşərəm Amerikanlara, söhbəti fırladım. Yaxşı, mən indi gedirəm, oradan da gedirəm avtovağzala, Biləcərdən çıxıq Amerikaya, yaxşı? Söv, öpüm səni, öpüm, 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 solma. Sən ölsə başı düşdür, hə, ləzzət elədir. Qardaşım, bu gün sənə əməli başlı gün yaşadırlar. Zəhm vurmuşam, birazdan qızlar da gələcək özsə. Ay, sən öl, dedim, mən gedirəm müharibiyadan, ha, ölüm dirim məsələsidir. Səndə də ideyalar da qanmadı, ha. Ə, rahatçılıqdır deyə, rahatçılıqdır. Səndə, ha, mən nə istəyirdim, bizə, keyfinə bağlı. Nə görüntülü yığır, nə zəhm vurur, vəziyyət bizə nədir, gül. Baxın, bilirsən nə var, sən söndür də telefonu istəyirsən. Yo, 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 söndürsən palit eləyəcəm də özüm söndürməm. Qulaq asəyəm, yemək sat deməyibsən bə? Yemişəm, hamısı gəlir, ümumiyyətcə, bu planı bir 2-3 aydan bir eləmək lazımdır ki, bir rahat həyat yaşayım. Bircə həftə dincəlsən bəs eləyirsən. Dordan. Qulaq as, bunu gələn dəfə eləsək, rayona zada gedə bilərikmi? Ay, istəyirsən Dubaya da gedəyəm, yox. Sən elə, qəşək, qəşək, fındıqdan qozdan yiyin, fındıqdan qozdan yiyin. Ye, ye, birazdan lazım olacaq, ye. Yeməyimiz də gəldi, ye. Ay, özü diyetadadır. Mən də salıb diyet yaşı, sən də diyetə saxla. Can, can, yavaş. Gecən dəfə, boğazımda qalmayarım, gecən dəfə. Mahircilər oturmuşuq cavabda, yığıb ki, görüntülü yığıb ki, mən baxım görüm nə varsa, mən də yeməyi görsə də bilmirəm, hə, bir zülümdən çəkdim. Can, can, mənim qarlı. Hələ dal gəlir, narahat olma. Oradan, ye, ye, ye. Qulaq, sən pulundan çoxdan narahat olma, ha, puza götürmüşəm. Neçə vaxtı yığıram pulu ki, mən xəştimdə bir rahatçılıq tapan kimi. Narahat olma, hələ qabaqlı. Yığır, sən öl yığır, yığır, qulaq, şeylə, ay da, yaxşı görüntülü yığmır, ya, qulaq, müharibə səs çıxart, avtomat səs çıxart, yaxşı güllə səs çıxart. Ay, çıxart da, mən demişəm müharibədəyəm, axı, demişəm Amerikadayım, şey, ingilis sözləri zat deyək, tez-tez deyək, oh my god, san, başa düşdün ki, müharibədəyək, yaxşı, yesə basıram, ha, bak, yesə basıram. Alo! Alo! Yürəyim, gözdə müharibədəyək, yığa bildirəm!
Ayran burada vəziyyət çox pisdir. İraqla Amerikanın arası tam rəhdəyindir. Ayrəsul. Sözdə mən səni yığa bilmirəm, mən səni... Dartan ilbiki hücuma çıxın. Başma, cümləmiz vəziyyətdir. Sözdə ürəyim müharibədən çıxım yığacam səni. Müharibədən çıxım səni yığacam. Qardaş, gələn nələ olsun? Ay, müharibədə qəlyan yeridir. Qəlyan? Ay, az o qəlyan demir, bu qəlyanın vətəni İraqda. Canca dostum vurur, ürək dostumu vurdular, Amerikanlar dostumu vurdular. Az o qəlyan yox, bu qəlyanın vətəni İraqda. Bunlar müharibədə sizlərə qəlyan verirlər ki, yaxşı vuruşdurlar, dostumu vurdular. Skor oluyor, sən yığma. Gözlə dostum ölür, gözlə yığım. Müharibə çarşı səni yığacaq, gözlə vəziyyət çox pisdir. Qulaq, evdə heç nə demə, yaxşı ürəm, evdə heç nə demə, nə bu adət. Bilməsinlər ki, Amerika ilə İraqın arasında müharibə var. Yaxşı, gedim orada burada deyirlər, yaxşı. Davay, öptüm, yaxşı var, öptüm. Artist eləmə, dur. Başma gətirənlərə bax. Nə var, mi sən dedin, da plan, dedin, eləyə. Vax, sən indi biz axşam birdən diskotekada zaqda olanda bu yenə girdi. Diskotekada camatın... Bu xeyyud camatın ortasında bir şey eləyəcək, deyəcək ki, müharibədir, mahnın zadı söndürücü müharibədir. Bu fikirləşmək lazımdır, gözlə görürüm. Amma qumbara səsini yaxşı çıxardırdın, əyəc qal. Harada öyrənimsən?